Hər vaxtınız xeyir olsun, hörmətli kanalımız izləyiciləri. Yenidən sizinlə birlikdəyik. Günün sonu verilişi efirdədir. Qeyd etdiyimiz kimi bu dəfə fərqli bir formatda sizinlə görüşə gəlmişik. Bu günləri bizim qonağımız Azərbaycan Saatı verilişinin teleaparatçısı, jurnalist Natiq Ədilovdur. Natiq bəy, xoş gördük, salamlayıram sizi. Xoş gördük Xəyal bəy, mən də sizi və bizi buradan izləyən bütün dostları, yoldaşları salamlayıram. Bu günlərin biz Azərbaycanda artıq uzun illərdir, deyərdim, aktual olan bir məsələni, Azərbaycanda jurnalistlərin həbs olunma məsələsini müzakirə edəcəyik. Bildiyimiz kimi, Azərbaycanda son illər, hətta son illərdir deməzdim, artıq son 10 ildə deyərdim ki, jurnalistlər tez-tez həbs olunurlar, həbslərə məruz qalırlar. Bugünlərin biz bu mövzu ətrafında müzakirə aparacağıq. Natiq bəy, yəni elə ilk sualım da belə olacaq. Yəni jurnalistlərin həbs olunmasına səbəb nədir sizcə? Nəyə görə jurnalistləri həbs edirlər? Xəyal bəy, siz son 10 illər vurğusaldınız ki, Azərbaycanda jurnalistlərin həbsi ilə bağlı. Mən ona yüngülvari düzəliş eləmək istəyərdim ki, İlham Əliyev gələndən sonra, yəni o artıq 15-ci ilə keçəcək ki, bu məsələ intensivləşir və zaman-zaman mən də xatırlayıram 2006-cı ildə, 2007-ci ildə, 2008-ci ildə Azərbaycan ən çox jurnalist həbsinə görə Avrozonada birinciliyi olur və bu həbslərə görə də vaxtaşırı İlham Əliyev beynəlxalq təşkilatlar tərəfindən mətbuatın yırtıcısı adına layiq görülür. Burada qəribə bir səbəb axtarmağa dəyməz. İlham Əliyev dünya görüşüsə antidemokratik insandır, fikir azadlığının düşmənidir, tənqidə qarşı çox dözümsüzdür. Ona görə də o əlindən gələn bütün şeyləri eləyir ki, ölkədə azad jurnalistika fəaliyyəti göstərməsin və 15 illik fəaliyyəti dövründə İlham Əliyevin adına yazılacaq bir neçə uğur varsa, biri də odur ki, o qarşısına qoyduğu məqsədə əsasən nail oldu. Yəni, jurnalistikanın, azad medianın susturulması, məhv edilməsi baxımından. Yəni, siz necə hesab edirsiniz? Yəni, hökumətin ritorikası tamamən dəyişib. Yəni, mən nəyə görə son 10 ilə işarə elədim? Yəni, əvvəl bir jurnalist, iki jurnalist, yəni həbs olunurdu, onda da belə deyək də, hansısa baş redaktor həbs olunurdu, yəni belə hamının tanıdığı bir şəxslər həbs olunurdu. İndi belə deyək də, demək olar ki, kimi gəldi həbs edirlər. Yəni, həm də əvvəl, belə deyək də, sırf müxalif mövqe qoyan şəxslər həbs olunur, jurnalistlər həbs olunur. İndi, ümumiyyətlə, müxalifət partiyalarından əlaqəsi olmayan jurnalistlər də həbs olunur. Yəni, hakimiyyətin ritorikası da dəyişib, get-gedə də sərtləşir. Yəni, bu sizcə nə vaxta qədər davam edəcək? Bu jurnalistlərin həbsi bundan sonra daha da yüksək həddlə artacaq mı? Yoxsa bunun da bir həddi var, yəni bir stop eləyəcəklər? Yox, əlbəttə ki, İlham Əliyev öz başına bu məsələyə stop eləyən deyil. Yəni, onun bir üfüqdə də belə bir planı yoxdur. Amma ölkədə və beynəlxalq aləmdə ictimai-siyasi vəziyyətin dəyişməsi, Azərbaycanda etirazçı qüvvələrin təşkilatlanması, daha da intizamlı fəaliyyət göstərməsi, cəmiyyətin bu məsələləri, bu məsələlərdə fəlakətin olduğunu dərk etməsi rejimin bu adımın yavaşlada bilər. Amma ümumilikdə götürsək və bu problemi kökündən analiz eləməyə çalışdı. Burada yenə də deyirəm, qəribə, təsadüfi, heç bir şey yoxdur. İlham Əliyevin siyasi səhnəyə qədəm qoyması 2000-ci illərə təsadüf edir və Azərbaycan mətbuatının içində olan Azərbaycan mətbuatının içində olan və ümumiyyətlə mətbuatı izləyən hər kəs bilir ki, Azərbaycan mətbuatı üzərində total hücumlar, yəni söhbət azad, müxalif ruhlu mətbuatdan gedir. Total hücumlar 2000-ci ilin əvvəlindən başladı. Sadəcə olaraq, o vaxtı İlham Əliyev və onun komandası mətbuata qarşı, belə deyək,
biraz yumuşak müharibə aparırlar. Yəni bizim tanıdığımız, hətta indi adım çəkmə ehtiyac bilmədiyimiz bir çox qəzetlər var idi ki, o dövr müxalif azad mövqe göstərdilər, amma 2000-in sevgisindən sonra onlar satıldılar, öz oxucularına xəyanət elədilər, qələmlərinə xəyanət elədilər və yavaş-yavaş tirajları reytirdilər. 2003-dən sonra isə, 2005-dən sonra isə ümumiyyətlə bu proses radikal nəzərəyə aldı. Yenə də pulla almalar davam edir bu gündə, günəndə. Amma daha çoğud, daha mətbuata qarşı amansız davranış seçildiyi, mətbuat kütləvi şəkildə jurnalistlərin təqib və təzyiqə məruz qalması, məhkəmələrə çəkilməsi, öldürülməsi, döyülməsi bunlar adiləşdi və bütün bu baş verənlərin də yenə deyirəm, kökündə odurur ki, İlham Əliyev sözün əsl mənasında mətbuata nifrət edir, azad mətbuata nifrət edir və İlham Əliyev yeganə rəhbərdir ki, o bunu dilindən səsləndirir. İndi bizim əlimizin altında internet var, arşiv materialları var. Kimin şüphəsi olsun, mən təqdim eləyə bilərəm. İlham Əliyev 2003-cü ildə öz bilinməliyib ki, mən müxalifət azadlıq qəzeti və bir neçə qəzetin adını çək ki, mən bu qəzetlərə nifrət edirəm. Yəni, dünyanın, bəlkə də Hitler belə bir söz deyil. Ürəyində ola bilər ki, bir çox rəhbərlər bu ifadəni, bu fikri keçsin, amma bu adam bunu bəyan edir və o istiqamətdə də fəaliyyət göstərir. Təsadüfi deyir ki, Xəyal bəy, bizim izləyicilərimiz də bilir. İlham Əliyev hakimiyyətə gələndən sonra ümumiyyətlə, hətta öz mətbuatı ilə, öz bəslədiyi mətbuatla da davranış fərqlənir. Bu qədər 15 il müddətində İlham Əliyev cəsarət tapıb öz mətbuatı, öz televiziyası önündə də dayanıb, müsahibə vermir. Hakim rejimin qəzetləri qəzetlərinə də müsahibə verir. Hətta siz şablon yazıları çıxsınız, heç bir nazir komitə sədri də öz mətbuatlarına danışmır. Çünki danışmaq özü təhlükəlidir. Hətta çünki bəzi hesablanmamış cümlələr çıxa bilir ki, sonra öz əleyhlərinə işləyir. Ona görə də bunlar belə lal kampaniya, lal baykot kampaniyası yürüdürlər və onu da ara sıra represiyalar, mətbuata qarşı represiyalar müşahidə edir. Natiq bəy, burada yəni həbslərin bir başqa tərəfi də var. Deməli, jurnalistlərin həbs olunmağı ilə yanaşı, yəni əlləri çatmayanda da hər hansısa bir jurnalistə onun yaxınlarını həbs edirlər. Yəni o son illərin belə deyək dəbidir. Yəni sizin qardaşınız Murad Ədilov hazırda həbsdədir. Türkel Azərtürkün qohumu həbsdədir. Əziz Orucovun qardaşı həbsdədir. Jurnalist bloger Mehman Hüseynov həbsdədir. Emin Hüseynovun qardaşı. Yəni bu şəxslər də həbs, yəni bunlar da həbs ediblər. Sizcə yəni bunlarla yəni ki nə demək istəyirlər? Yəni sonrazılı siyasətdir. Bəli, əlbəttə bu siz sadaladıqlarınız faktdır. Mənim qardaşım 4-cü ildə artıq sırf mənim peşə fəaliyyətimə görə həbsdədir. Eləcə də Emin bəyin, Əziz bəyin, Əziz bəy özü, Anar bəyin qardaşı, Türkel bəyin qohumları həbsdədir. Bundan əvvəl Emin Millinin qaynını onun fəaliyyətinə görə tutmuşlar. Qəlbət Zahidin də yaxınlarını qohumun həbs eləmişdilər. Günel Mevludun iki qardaşı həbs eləmişdilər. O sonuncu 3 nəfər şükür Allaha azadlıqdadır. Amma bu yenə də deyirəm bu siyasət jurnalistlərə qarşı xüsusi seçilmiş bir siyasətdir. Bu azad sözə qarşı, müxalif sözə qarşı, həqiqətə qarşı rejimin davranışıdır. Biz unutmayaq ki, artıq 5-ci ildir ki, Əli Kərimin qaynı da sırf ona görə həbsdədir. Yəni o jurnalist deyil idi, amma qisas almaqdan ötürü hökumət çox cılız bir metod əlatır, insanların yaxınlarına əzab verir və bizim bu problem tək bizə aiddir. Bir çox siyasi fəalların da biz gördük ki, yaxınların, doğmaların, hətta onlarla əlaqəsi olmayan insanları bu şəkildə cəzalandırıb həbs atırlar. Burada məqsəd nədir? Məqsəd azad sözü deyən, həqiqəti deyən insanlara qarşı öz yaxınlarında, doğmalarında mənfi münasibət formalaşdırmaqdır, onlara qarşı
xoşa gəlməz münasibət ortaya qoymalıdır. Bu tipik geridə qalmış mağara təfəkkürüdür. Biz 37-ci ilin repressiya sənədlərini oxuyanda həmişə bizə dəhşətli gəlirdi ki, insanların, bizim yazıçılarımızın, bizim görkəmli şəxslərimizin yaxınların vadar edirlər ki, onlardan imtina eləsin. Amma 21-ci əsrdə Avropa Şurasının üzvü olan ölkədə dünyaya multikulturalizm dərsi keçmək iddiasında olan bir rejimdə biz gördük ki, hakim rejim insanları tutur, şərliyir və onlardan tələb olur ki, öz yaxınlarından imtina bəyanatları versin. Bu çox dəhşətli bir məsələdir. Biz dəhşətli və ağırlı və tariximiz üçün qara sayılacaq bir ləkədir. Sadəcə bu yaralar o qədər təzədir deyə biz bunun nə olduğunu hələ lazımınca qiymətləndirmirik. Amma Azərbaycanda sağlıq olsun demokratik rejim qurulandan sonra bu hadisələrin üzərindən 10 illər, 20 illər keçəndən sonra gələcək nəsil daha aydınlığı ilə dərk edəcək ki, Azərbaycan necə bir idbar rejimin əlində əsarətdə olur. Natiq Bey, bax, həbslərdən danışdıq, yəni sizin qardaşınız da həbsdə, başqa adamlar da həbsdə var. Siz də, yəni, hökumət bununla nəyəsə nail ola bilibmi, yəni tam səmimi danışaq, nəyəsə, belə deyək, hansısa bir ehtimal oluna biləcək bir prosesi durdura bilibmi, yəni bir yubada bilibmi bu həbslər? Bu sual həm də təkcə jurnalistlərə bağlı deyil, yəni biraz daha da geniş olsun, yəni bundan başqa Azərbaycanda, yəni təkcə jurnalistlər gedir, 160-dan yuxarı siyasi məhbus var. Siyasi məhbus, vicdan məhbusu, girov məhbuslar, yəni qardaşı həbs olunanlar, yaxın həbs olunanlar. Yəni ki, bu proses, bu həbs prosesləri nəyisə durdura, yuvada bilibmi sizcə? Xəl bəy, formal məsələn, Azərbaycanda bugün müstəqil heç bir qəzet çıxmır. Yəni, formal baxsa, bunu İlham Əliyevin qələbə saymaq olar ki, Azərbaycanda qəzet çıxmır, azadlıq qəzeti çıxmır. Azərbaycanın müstəqilliyindən də yaxşılı olan və müstəqilliyin qazanmasında müstəsna xidməti olan azadlıq qəzetini bir ildən artıqdır ki, hökumət qadağa qoyur və başqa müxalif ruhlu, azad, həqiqi sözü deyən qəzetlər sındırılıb, ələ alınıb, bəziləri isə bağlanmağa məcbur edir. Amma gəlin başqa bir, məsələnin başqa bir yanına baxaq. Azadlıq qəzeti ən gör vaxtında tutaq ki, çıxırdı 8 min tiraj, üzrəmi? Hökumət bəlkə də bunun nifrətindən dolayı və özünə dünyada və cəmiyyətdə nifrəti qazanaraq, özlərinə götürərək bu qəzeti bağladı. Amma bizim elin bir sözü var da, deyir ki, axan bulağın gözün daşla bağlamaq olmaz. Dəyəm azadlıq qəzetini bağlamaqla və yaxud da talib hansısa məhbuatın jurnalistlərin həbsə atmaqla müstəqil fəaliyyət göstərən azad söz deyən insanları məhv eləməklə müxalif havanı söndürmək mümkündür mü? Dəyəm insanlar elə qəzet oxuyur, sayt oxuyur müxalif olmuşlar. Mən dəfələr edin. Azərbaycanda müxalif düşüncəni, müxalif qədri, müxalif insanları, müxalif ümumiyyətlə əhval-ruh, yəni azaltmaq istəyən hökumət qəzetlərlə, saytlarla, jurnalistlərlə savaşmamalıdır. Savaşmalı bir ölkədəki ədalətsizliklə, savaşmalı bir ölkədəki korrupsiya, savaşmalı bir ölkədəki özbaşınalı insanların, insanlar zülmündən Rusiyadan Türkiyəyə, Avropaya, nə bilim, Malaziyaya qədər dağılıb gediblər. İnsanlar bir həqiqəti hətta Azərbaycanda məhsillərdə tapa bilmirlər. Polis bölmələrində insanlarımız öldürülür, məhkəmələrdə insanların başına zülüm gəlir. Bütün bu maskir qala-qala, müxalif ruhu, azad düşüncəni, ehtiraslı düşüncəni məhv eləmək ancaq nağıllarda ola bilər. Bu gülüş doğuran fəaliyyətdir. Çox təəssüf ki, Azərbaycan hökuməti özün saqqalı uşaq kimi aparır, bu davranışından əl çəkir. Amma bəşər tarixi də bizə öyrədir, siyasətin fəlsəfəsi də bizə öyrədir ki, bu yol uğursuz yoldur və nə yaxşı ki, uğursuz yoldur. Çünki bu sistem özü-özün ölmə məhkum edir və o istiqamətdə sürət götürüb. Ola bilsin ki, indən sonra da bir 10 jurnalistimiz, 20 jurnalistimiz həbs olmayacaq, Allah çox təhsil ola bilər. Amma bu Əliyev rejimini xilas edə bilməyəcək.
insanların və tarixin yaddaşında müsbət obrazda saxlaya bilməyəcək və əminəm ki, bir gün geçəcək ki, günahsız insanlara qarşı bu şər şəbədə üzüb vuruşan insanlar qanun qarşısında cavab verəcəklər. Və qanunun onlara qarşı çox sərt tələblər var. Bildiyiniz kimi, günahsız, yəni heç bir cinayət eləməyə. İnsanı həbsə salmaq özü bir cinayətdir və bizim prokurorlar, məhkəmə hakimləri və eləcə də polislər və iş verənlər bunu çox yaxşı qulaqlarında sırf eləməlidirlər. Natiq bəy, Natiq bəy, bəs mən bu sualı verirəm deyə bütün müsahibə etdiyim şəxslərə. Bu mətbuat cəmiyyətin bir güzgüsü deyə, yəni, bu daha çox insanlara lazımdır, izləyicilərə, milyonlarla insana lazımdır bu. Amma siz necə hesab edirsiniz? Yəni bu mətbuatın belə deyək, bu hala salınmasına, bunun güzgünün sındırılmasına, bax bu güzgünün üzərinə qara pərdələrin atılmasına insanların təpkisi yetərincədir mi? Yo, əlbəttə yetərincədir. Biz bunu görürük, ürək ağrısı ilə qeyd edirik. Amma mən bundan buna görə cəmiyyətimizdən küsməyin, inciməyin tərəfdarı deyirəm. Bizim cəmiyyətin ümumiyyətlə gücü, immuniteti sıradan çıxarılıb. Yəni, vəhşi bir sistem 25 ildir bu cəmiyyəti represiya edir, onun gücün azaldığı, şərləyir, tutur və s. İnsanlar nəinki mətbuatı müdafiə eləmək üçündədir, xəyal bəy, biz axı dəfələrlə şahid olduq ki, adamlar hətta öz evlərini qoruya bilmir. Bütün öz yuvalarını qorumaqdan ötürü nələrə keçir. Yəni, quşlardan tut, ən müxtəlif canlılara qədər, yəni yuva instinkti bütün canlılarda güclüdür. Amma gördüyümü, Bakının mərkəzində rejim çox rahatlıqla gəlir insanların evi uçurdur və insanların biz o vəhşiliyə qarşı lazımı davranışın görə bilmirik. Bu da ona görədir ki, ümumiyyətlə cəmiyyətimizdə bir immunitet çatışmamazlığı var. Amma bu əbədi prosesdir. Bir gün bu xalq öz sözünü deyəcək, mətbuatına da sahib çıxacaq, başqa ictimai siyasi əsaslarına da sahib çıxacaq. Buna görə jurnalistlər azad fikir ruhdan çıxmamalıdır. Və bizim təsəllimiz olmalıdır. 110 il, 120 il bundan əvvəlki vəziyyətimiz. Yəni o zaman yəqin ki, Rəsulzadənin də, Əli bəy Hüseynzadənin də, Mirzə Cəlilin də oxucusu bizimkilərdən qat-qat az idi. Onları təhdid edən, onları alçaldan, onlara ironiya ilə yanaşan daha çox idi. Amma indi siz elə bir həqiqi sözü, doğru sözü, müxalif sözü deyən insan tapa bilməzsiniz ki, cəmiyyətdə onun haqqında mənfi fikir olsun. Hamı onları təqdir edir. Yəni bugün yüzdə olan, doğru sözü deyən, müxalif fikri səsləndirən, hakim rejimə qarşı səsin ucaldan insanlar bəzən hətta layiq olduqlarından daha artıq ictimai diqqətə layiq görünür. Amma onların, belə deyək də, cəmiyyətimiz hələ biraz özündə güc tapması onların önündə lazımınca sifər olsun. Bunun da bir səbəbi də onda olur. Onda mətbuatın həm də özündə olur ki, Xərbəy, bu müddətdə çox təəssüf ki, bizim bir çox qələm sahibləri öz qələmlərinə xəyanət elədilər, çox pis nümunələr yaratdılar. Və cəmiyyət də bütün bunları görür və çox təəssüf ki, yaddaşlarda çox pis nümunələr yaranır ki, məsələn, bunlar da öz gəlir üçün deyil. Sabahlar İlham Əliyev, məsələn, Natiq Ərdova bir ev verəcək. Natiq Ərdova gelib orada deyəcək ki, canım qurban olsun prezidentə. Evsiz idim, mənə ev verir. Yəni, bu nümunələr jurnalistanda bir xeyli dərəcədə gözdən salır. Buradan da çıxış yolu küsmək, bu məsələdən əl götürmək deyil, daha yaxşı yazmaq, daha yaxşı nümunələr qoymaqdır və azad sözün keşiyində durmaqdır. Natiq bəy, sonuncu sualı verim. Yəni, bu jurnalistikadan, xüsusilə sosial medyada, sosial şəbəkələr üzərində həmişə biz görmüşük ki, müstəqil fikirli insanlar, yəni müstəqil media, yəni müxalif yönlü media nümayəndələri həmişə orada daha aktivlər və cəmiyyət onlara daha böyük dəstək verir. Hakimiyyət bununla uzun müddət belə deyir, müxtəlif metodlarla mübarizə aparırdı və son belə deyək zamanlar, yəni həmişə troll bunlarda olub, amma son belə deyək, aylarda biz görürük ki, yəni trollar yəni həddindən yəni artıq aktivləşiblər. Minlərlə
artıq troll var. Yəni bir istənilən bir səs vermə olanda, istənilən bir nəsə müxalif yönümlü şeylər onda idi. Minlərlə artıq belə deyək, troll orada peyda olur. Yəni siz bununla nəyəsə nail ola biləcəklərmi? Sosial şəbəkədəki vəziyyəti öz xeyirlərinə dəyişə bilərlərmi? Çox sağ olun suala görə, Fərid bəy. Əvvəlcə bir kiçik izahat verək ki, bu troll nədir? Çünki biz bu kiçik bir dəstəyi, jurnalistlər, aktivistlər bu sözü işlədirir, elə bilir ki, hamı bilir. Amma bilməyən adamlar da var, onların günahı yoxdur. Biz jurnalist kanalından da bir borcudur ki, mariflənmə iş aparsın. Mən bu sözün çox xırdalığına getməyəcəm, çalışacağım ki, çox sadə şəkildə troll nədir, onu deyim. Troll, mən fikirləşib tapdım ki, bu sözün qarşılığını necə işlədim bizə. Ağlıma gəldi ki, fitnəkar, provokator. Yəni, ara qarışdıran, bizim evdə deyirlər və bizim sözümüz var. Fitnə çıxarlar. Fitnə nədir? Yəni, bu sözü tapanda mən xeyli sevinmişdim ki, ən uyğunum, deyəsən, mən tapdım ki, fitnəkar. Amma fitnə sözünün etimologiyasına gələndə fitnə doğruya yaxın olan yalan demək. Yəni, bir var ağ yalan, bir də var ki, doğruya yaxındır, doğruya oxşayan yalan. Amma, yəni, trollun əsas məqsədi, əsas funksiyası elə yalanlar uydurmaqdır ki, elə yalanlar təbliğ eləməkdir ki, o biraz inandırıcı olsun, yəni insanları çaşdıra bilsin, yəni ağ yalan olmasın. Amma sağ olsun bizim o troll fabrikini işlədən hər kimsə, onun qabiliyyəti ona çatır ki, bizim trollar nə çıxarda bilmirlər, yəni ara qırışdıra bilmirlər. Ancaq bizlər ona çatır ki, ağ, qırmızı-qırmızı yalan desin, açıq təfəkkürü olan adam da o yalanları ağı qaradan ayrı deləyə bilirlər. Yəni onlar doğrudan da trollu eləsəydilər, doğrudan da troll adına layiq olsaydılar, nəsə bu bir ara qarışardı, onların yazdıqları, pozduqları gündəm olardı. Amma biz görürük ki, bunlar bədbəxtlər boşa külün çalarlar. Yəni, biraz ürək bulandıra bilirlər, söhüş yazırlar, təhqir yazırlar, qırmızı-qırmızı yalanlar yazırlar, amma onlar işdən, hətta bir saat ayaqda qalan bunların yalanı, fitnəsi olmur. Və o da bilinməlidir ki, yəni kimin məlumatı yoxsa, mən istəyərdim bizim bu veriliş bir vəsilə olsun ki, bilinsin ki, bu insanlar, bizim troll dediyimiz bu insanlar, hörmət tamaşaçılar, bizi izləyənlər, bunlar pulla işləyirlər. Yəni təsəvvür edin ki, Azərbaycan hökuməti şəhid ailələrinin pulunu vermir. Bizim Qarabağ qazilərimizə kompensasiya var dövlətin. Vermir. Azərbaycan tələbələrinə, müəllimlərinə, həkimlərinə xəcalət çəkiləcək qədər əmək haqqı verir, stipendiya verir. Amma yalanı yaymaqdan ötürü, yalanı təbliğ eləməkdən ötürü insanlara pullar ayırır. Və bizim məlumatımız var, düzgündür. Bunu kağızla sübut eləmək çətindir. Amma Rusiya örnəyini bunlar alıblar. Troll fabriki saxlayırlar. Təsəvvür edin ki, hər gün insan görür, özün ləyaqətin nə qədər alçaldılmış qiymətləndirməz. İnsan səhər evində çörək yiyib, gedir işə. Hara işə gedirsən, ayıb olan yalan yazmağa. Yəni, otururlar bir idarədə və bunlara, bunlar gün ərzində 100 dənə, 200 dənə yalan status, şərh yazmaqla məşğuldur. Yəni, bu çox aznazarlı bir haldır, bədbəxt bir haldır. Azərbaycan hökumətinin necə bir miskin vəziyyətə düşdüyünü göstərir. Hesabınızı götürün ki, Xəlbəy, mən artıq hesabı itirmişəm. Azərbaycanda 10-12 dəmi Azərbaycan hökumətinin televiziyası var. Doğrudur mu? Doğrudur. 100-ə yaxın bunların saytı var, bir o qədər də qəzetləri var və onların heç birinə müxalifəti buraxmırlar. Və bu qədər televiziya, qəzet əllərində olurlar, jurnalistlər əllərində olurlar, bu qədər jurnalistlərə pul ayırsalar da, bunların cəmiyyətin içərisində çıxarıb deyəcəyi bir dənə samballı jurnalistləri, bir dənə samballı televiziyaları yoxdur ki, onları müdafiə eləsin. Eləyirlər, amma onları eşidən yoxdur. Onların sözü keçmir, ümidləri nəyə qalıb, adı familiyası, sifəti olmayan trollarla bunların ağlına elə gəlir ki, cəmiyyəti çaşdıra biləcəklər. Amma çox çətin məsələdir. Elə eybi yox, qoyublar çətin işlərlə məşğul olsunlar, başların elə uşaq oyuncularından qatmaqla məşğul olsunlar. Oldu Natiq Bey, maraqlı söhbətə görə sizə təşəkkür edirəm.
Sağ olun, ben de minnettarım. Bizi izleyenlərə, bu söhbətə qoşulanların hamısına minnettarım. Tamaşaçılara isə bir daha xatırladım ki, bu günün sonu verilişiydi. Veriliş bitdikdən sonra bu Kanal 13-ün YouTube hesabına yüklənəcəkdir bu veriliş. Sağ olun, növbəti görüşlərə dək.